Ey Rəbbimiz, Ramazan ayı ilə vidalaşmağa hazırlaşırıq. Bu rəhmət ayını çox sevdik. Qəriblərimiz hüzünlü, kədərli. Bu aya yenidən qovuşmaq həsrəti ilə sənə dualar edirik. Sıxıntılarımızı aradan qaldır, qəriblərimizə rahatlıq ver. Rəhmət ayını gələcək illərdə yenə də bizlərə qovuşdur, yenə də bizlərin qonağı olsun. Bu qonağa doymadan bizimlə vidalaşır. Ey Yüce Rəbbimiz, qapına gəldik, edə bilmədiyimiz, unutduğumuz bütün tövbələr üçün sənə tövbələr edirik. Ey Rəbbimiz, acizliyimizi etiraf edirik, dinləyicilərimizə bərabər dualar edirik. Ömrümüz uzun və əməllərimizi salih eylə. Ey Rəbbimiz, gələn Ramazana kimi, günlərimizi Ramazan kimi sevincdə eylə. Gələn Ramazana kimi, bizləri şeytanın vəsvəsələrindən qoru, xəstələrimizə şəfa ver. Kimlər bizdən bu rəhmət ayına yenidən qovuşmaq, qovuşacaq, onu da bilmirik. Sənə etimad edirik, sənə ümid edirik. Sən qəriblərimizdən sevinci, fərəhi əksik eləmə. Ruzumuzu bol elə, övladı olmayanlara gözlərinin nuru olacaq övladlar bəxş elə. Amin. Sən bizim bu gözəl ölkəmizi qoru, müstəqilliyimizi, dövlətçiliyimizi qoru. Ey Yüce Rəbbimiz, bizlərdən kimsə gələr Ramazana qovuşmasa, sən bizləri axirətdə şahid elə, Ramazan ayını da şahid elə. Dinləyicilərimiz bərabər həmişə sənə dua etməyi bizlərə nəsib eylə. İzzətinə and olsun ki, bizi bir yerə radionun başına toplayan sənin sevgindir. Sən axirətdə bizlərin bu dualarına səni sevməyimizə şahid ol. Sən bizləri cənnətində topla. Taxtlar üzərində əyləşib sənin gözəl cəmanına tamaşa edənlərdən eylə bizləri. Amin. Sən bizim halımızı bizdən yaxşı bilirsən. Sən bizlərə o gözəl, nur üzlü Peyğəmbərimiz Məhəmməd s.ə.v. eyni cənnətdə olmağı nəsib eylə. O gözəl, nur üzlü sevgili Peyğəmbərimizin mübarək əllərindən tutaraq cənnətinə girənlərdən eylə. Ey ucalar ucası Rəbbimiz, qapına gəldik. Başqa qapı yoxdur ki, gedək. Sən bizi qəbul etməsən, hansı qapılar üzümüzə açıq olar ki? Sənə inanaraq, sənə ümid edərək sənin qapına gəldik. Ümidimizi boşa çıxarmayacağına bilərək, inanaraq yenə qapına gəldik. Sən bizim Arazda Ramazan proqramının dinləyicilərini qoru, ruzlərini bol eylə, evlərindən sevgini əksik eyləmə, evlərindən nurunu, bərəkətini əksik eyləmə. Digər dinləyicilərimiz də, bizi dinləməyənləri də qoru, onları da bizim qardaşlarımızdır, bacılarımızdır. Onlara da bol nemətini, ruzunu, şəfanı əsirgəmə. Oruç tutanları bu isti günlərdə səbir edərək, oruç tutanları bağışla, oruclarını qəbul eylə. Tutduqları oruclara şahid ol, cənnətdə reyhan qapısından sevinərək girənlərdən eylə. Bu dünyada bütün istək və arzularını qəbul eylə, evlərindən bol ruzini, bərəkətin sevgini əsirgəmə. Oruç tutmayanları, tuta bilməyənləri də bağışla, gələcək illərdə onlara oruç tutmalarını qismət eylə. Onları da şeytanın vəsvəsəsindən qoru. Gün olacaq ki, çiyinlərdə daşınıb o zülmət qaranlıq qəbirlərə qoyulacaq. O zaman sən bizim qəbirlərimizi nurlu elə, dostumuz, yardımcımız sənsən. Bizləri o qaranlıq qəbirdə tək tənha buraxma. Sən bizə neçə-neçə Ramazanlar yaşamağı nəsib elə, oruclarımızı qəbul elə. Amin. Ey Rəbbimiz, ruzumuzu bol elə, ruzumuzu bərəkətli elə, ailəmizə bərəkət ver, övladlarımıza bərəkət ver. Biz sənə qarşı həmişə gözəl zəndə olanlardanıq. Bizləri məyus olanlardan eyləmə. Rəhmətindən ümidin üzənlərdən eyləmə. Qəlbimizi yəqinliklə doldur, sənə bağlılıqla doldur. Biz sənə gözəl təvəkkül edən, sənin bəndələrinlik, ey ümid edənlərin arzusunu boşa çıxarmayan, nəfsimizi bir göz qırpına belə öz ixtiyarımıza buraxma. İlahımız sənsən, ilahımız deyərək qapına gəldik. Bu gözəl gecədə dinləyicilərimizə bərabər göz yaşları içində əllərimizi qaldırıb sənə dualar edirik. Sən ucasan, sən əzəmətlisən, hər şeyə qadirsən, həmd sənalar sənə məxsusdur. Biz acizliyimizi etiraf edərək sənin qapına gəldik. Dualarımızı qəbul eylə, ey gözəl Rəbbimiz. Sən bəndələrini sevənsən, sənin sevgini qazanmağın yollarını bizə qismət eylə. Tərifə layiq olan sənsən, sənsən bizi yaradan,
senden başka yaradan yoktur. Ey büyük erşin sahibi, ey bütün nöksanlardan uzak olan, senden rahmetini ve mağfiretinin büyüklüğünü dileyerek sıkıntılarımızı aradan kaldır, günahlarımızı bağışla, ey bendelerini ruzlendiren. Bizi ve bütün Müslüman bacı kardeşlerimizi ruzlendir, imanımızı artır, gariblerimize nur ver. Axı sen vermek istemeseydin, istemeyi de vermezdin. Ey Rabbimiz, senden dileklerin, duaların en xeyrisini istəyirik. Ey samaların ve yerin yaradıcısı, ey celal, əzəmət ve kəramət sahibi, ey əbədi ve əzəli olan, senden cennetini istəyir, cehennem ateşinden sənə salınırıb. Ya Hayyu, ya Qayyum, ya Zəlcəlali və İkram, acizlikdən, tənbəllikdən, qorxalıqdan, qocalıq dərdindən, paxıllıqdan, o cümlədən qəbr əzabından, həyat və ölümün fitnəsindən sənə sığınırıq. Bizə hikmət, elm, mərifət, müdriklik bəxş elə. Özdə elə bir hikmət ki, o kimə bəxş edilmişsə, ona çoxlu xeyirlər vermişdir. Bizi salamat yollara yönəlt, zülmətdən nura çıxart, bizi zahiri və batini pisliklərdən uzaq elə, eşitdiklərimizdə, gördüklərimizdə, ürəklərimizdə, zövcələrimizdə, övələrimizdə bizə xeyir bərəkət ver. Tövbələrimizi qəbul eylə. Həqiqətən sən tövbələri qəbul edənsən, bizi nemətlərinə şükr edən, bu nemətlərə sənə həmdə sənə oxuyan, onları qəbul edən kəsir eylə və bizə olan nemətlərini başa çatdır. Bizi ruzləndirində qənaətləndir və onu bərəkətli eylə, hər bir itirdiyimizin əvəzinə daha da xeyirlisi nəsib eylə. Səni zikr etmək, sənə şükr etmək və sənə layiqincə ibadət etmək üçün bizlərə yardım eylə. Səndən tərəddüdsüz iman, tükənməz nemət və əbədi cənnətin ən yüksək qatında Məhəmmədin s.ə.v yanında olmaq istəyirik. Bizi nəfsimizin şərindən qoru, ən doğru işlərimizdə bizi qətiyyətli ilə gizlində və aşkarda səhvən və qəsdən, həmçinin bilərəkdən və bilməyərəkdən etdiyimiz günahlarımızı bağışla. Bizi bağışla, bizləri doğru yola yönət, bizə ruzu və can sağlığı bəxş elə. Səndən mərhəmətdə layiq olan əməllər sahib olmağımızı, məğfirət qaplarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyrxah işdən pay əldə etməyi, cənnətinə nail olmağı və cəhənnəm ateşindən qurtuluşu diləyirik. Səndən fəzlətin və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sənsən. Ölüm ayağındaykən şeytanın bizi aldatmasından sənə sığınırıq. Xəstələrimizə şəfa ver, dünyasını dəyişən bacı qardaşlarımızın yerini cənnət eylə. Qəbirlərini nurla doldur, bizə yaxşılıqlarını artır, əks etmə, bizə hörmət eylə, bizə bəxş eylə, bizi məhrum etmə, bizi üstün tut, bizdən üstün tutma, bizi razı sal, bizdən razı qal, bərəkət, rəhmət, fəzilət, ruzu qapısını üzümüzü açıq eylə, səndən bütün pis əməllərdən sənə sığınırıb, bizdə imana qarşı məhəbbət oyal və qəlblərimizi onunla zinətləndir. Ey Rəbbimiz, təslim olmayan qəlbdən, eşidilməyən duadan, ac göz nəfisdən və faydası elmdən sənə sığınırıq. Cəbrailin, Mikailin və İsrafilin Rəbbi olan Rəbbim Allahımız, cəhənnəm ateşinin hərarətindən və qəbr əzabından sənə sığınırıq. Sən bizim dualarımızı qəbul eylə, dinləyicilərimizə bərabər sənin gözəl adlarınla sənə dualar edirik. Səndən həm bu dünyada, həm də axirətdə salamatlıq diləyirik. Ey Rəbbimiz, qulağımızın, gözümüzün, dilimizin və qəlbimizin və zinanın şərindən sənə sığınırıq. Nemətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Ey gözəl adlar sahibi, sənin mərhəmətin diləyirik. Ey gözəl adlar sahibi, bütün işlərdə aqibətimizi yaxşılaşdır, dünya rüsvayçılığından və axirət əzabından bizləri qoru. Bizlər sənin bəndənik. Sənə acizliyimizi etiraf edirik. Günahlarımız çox, qapına gəldik. Sən bağışlamasan, kim bağışlaya bilər ki? Ey Rəbbimiz, sən bizləri məyus eyləmə, sən bizlərin dualarımızı qəbul etməklə bu gözəl Ramazan günlərində, bu gözəl gecədə sən bizləri sevindir. Biz sənin aciz bəndlərinik, rəhmətinə möhtacıq, Samət deyərək qapına gəldik. Bütün kainat sənə möhtacdır. Biz də sənin aciz bəndlərin acizliyimizi etiraf edərək qapına gəldik. Dualarımızı qəbul eylə, bizləri sevindir. Amin. Amen.